Evet, Herkese iyi akşamlar değerli izleyiciler. Bugün tarihimizin çok çok önemli bir bölümünü ele alacağız. Bir defa yükselen bayrak bir daha inmez diye Türk milletinin kafasına çakılan, içimize kazınan o sözleri söyleyen Mehmet Emin Resulzade'yi konuşacağız. Konuşacağımız arkadaşımız bu konuda çok önemli çalışmalar yapmış. Genç bir kardeşimiz. Ben izninizle önce e Dilgam Ahmet Bey'i sizlere bir kısa özgeçmişini tanıtmak isterim. Ondan sonra sözü vereceğiz Dilgam Bey'e ve Resuzade ile ilgili konunun açılışını kendisinden isteyeceğiz. Evet Dilgam Bey 1985 senesinde Revan'da doğdu. Aynı zamanda Revan tabii benim de hemşerim Benim büyük annelerim de oradan gelme. 2003-2007 senesinde Bakü Devlet Üniversitesi'nde Siyaset Bilimi üzerine lisans e, ardından sosyoloji üzerine e, yüksek lisans yaptı. E, 2014 yılında e, Amerika Birleşik Devletleri'nde e, bir devlet e, departmanı e, uluslararası ziyaretçi e, liderlik programına katıldı. E, halen İstanbul Üniversitesi e, Türkiye Cumhuriyeti e, tarihi üzerine doktora aşamasındadır. Doktorasını yapıyor. Böylece Zilgambi ile ikinci bir hemşerilik bağı kurduk. Önce Revan'dan sonra da İstanbul Üniversitesi'nden ben de master'ımı orada yapmıştım. İstanbul Üniversitesi Türkiye'nin en köklü üniversitelerinden biridir biliyorsunuz. Azerbaycan Bakanlığı Eğitim Bakanlığı'nın burslu öğrencisi olarak burada bulunuyor. İkinci Dünya Savaşı'ndan sonra Türkiye'ye gelen Türk ve Müslüman muhacirlerle ilgili bir tez hazırlıyor. Aynı zamanda Bakü'de çıkan Çapar e, Tarih Dergisi'nin ve Çapar Yayınları'nın editörüdür. E, genç kardeşimiz bayağı hızlı çalışıyor. E, bakın yazdığı kitaplara muhacirlerin dönüşü, bir e, yıldan yüz yıla muhacirlerin mirası, Azerbaycan Cumhuriyeti, Berya Muamması, Abdurrahman Fethali Beyli'nin mektupları, Azerbaycan Muhaciret Bibliografyası, Cumhuriyet Bayrağı isimli kitaplar mevcut. Aynı zamanda Mehmet Emin Resulade hakkında hatıralar, Mustafa Vekiloğlu Cumhuriyet Hatıraları, Ahmet Aoğlu'nun Şuşa, Petersburg, Paris Hatıraları gibi kitapları da hazırlanmıştır. Aynı zamanda diaspora Devlet İşleri Komitesi'nin desteğiyle Türkiye'deki Azerbaycan Cemiyetleri adlı eseri de yayınlanmıştır. Ve İstanbul Üniversitesi'nde de bu kitabın tanıtımı yapılmıştır. Azerbaycan Cumhuriyeti ve Muhaceriyeti'ne dair topladığı orijinal koleksiyondan oluşan 30 sergi e, açmış. E, koleksiyonu Milli Azerbaycan Tarih Müzesi, Azerbaycan İstiklal Müzesi'nde sergilenmiştir. Bakü'de 8 üniversitede ve bizde de Marmara Üniversitesi'nde Azerbaycan Cumhuriyeti üzerine bir sergi e, düzenlemiş. E, önemli faaliyetlerde bulunan Ahmet Avaoğlu ile ilgili özel koleksiyonu var. Yine e, Çapar Dergisi'nin organizasyonuyla Bakü'de birinci Turan kitap festivalini düzenlemiştir. E, Azerbaycan Cumhurbaşkanı Sayın İlham Aliyev tarafından Azerbaycan Halk Cumhuriyeti'nin 100. yılı e, jübile madalyası ile ödüllendirilmiştir. Aynı zamanda Ukrayna Azerbaycanlıların Birleşik Cemiyeti tarafından da Azerbaycan Demokratik Cumhuriyeti 100 e, ve Azerbaycan Gazeteciler Birliği tarafından Hasan Bey e, Zerdavi e, ödülüne de layık like görmüş. Bu genç kardeşimiz. E, maşallah diyelim. E, nazar değmesin. bu Arkadaşım gerçekten gurur duydum. E, ben tabii uzun e, yıllardır tanıyorum Dilgan Bey'i ama bir sohbetimiz ve bu kadar eserleri ürettiğini de açıkçası bilmiyordum. Bugün öğrenmiş oldum. E, kendisini tebrik ediyorum. Dilgan Bey, bugün konumuz Mehmet Emin Resulzade. Şimdi Mehmet Emin Resulzade'yi aşağı yukarı Türkiye'de Herkes biliyor demin saydığım sözleriyle ilgili. Ama siz nasıl tanıtırsınız bize? E, Mehmet Emin Resulzade'yi ta ilk günden başlayarak e, bize bir hatırlatma yaparsanız, şöyle bir film şeridi gibi gözlerimizin önüne sererseniz sevineceğim. Söz sizin, buyurun. Teşekkür ederim Metin Bey. Öncelikle davetiniz için teşekkür ederim ve tanıtımız için de. E, Mehmet Emin Resuzade. Həyatının əvvəlindən e, fazlasını Azərbaycanın istiqlali üçün e, harcamışdır və bu həyatının 35 ilini mühacirətdə keçirmişdir. Yəni e, böyük bir e, fədaçılıqdır əslində. E, həm Azərbaycan Respublikasının qurucusu olmaqla, eyni zamanda işğal edilən cümhuriyyətin təkrar bağımsızlığı qazanması üçün 35 il Türkiye'de, Romanya'da, Polonya'da, Fransa'da, Almanya gibi ülkelerde çalışmıştır. Ve bunun yanı sıra aynı zamanda ilmi faaliyetlerde bulunmuştur. Ve sayısız, hesapsız, binden fazla makale yazmıştır. Bu açıdan Mehmet Emin Resulullah'ı değerlendirirken çok yönlü bir kişiye sahip bir liderden bahsetmemiz gerekmektedir. Mehmed Emin Resuzade 1884-cü ilsəndə Azərbaycanın Bakı şəhrinin kiçik Novhanı kəyindən doğulmuşdur. Din adamı ailəsində doğulmuşdur. Babası eyni kəyin ahundu olmuşdur və ilköğretimini də ə, onun yanında almışdır. Və bildiyiniz kimi o zamanlar ə, yəni alavçanı, fərcanı uşaq yaşdan öyrənmişdir. Daha sonra Bakıda orta təhsilini almışdır və gənc yaşından etibarən hələ 18 yaşı olduğu zamanda artıq Vəsullzadə bir gənçlik hərəkatının hareketin, içərisindən ictimai, siyasi fəaliyyətə başlamışdır ə 1901-ci il sənəsində Mehmed Emin Rəsulzadə Himmat ismi bir təşəbbüs qurmuşdu. O zamanlar Sovet Rusiyasında ə, sosialist hərəkətlər ə, geniş çapı yüksəlişə keçmişdi və ə, bunun nəticəsində Sovet Rusiyasının ə, uçqarlarında da, bölgəvərində də, yəni müstəmlə kəsi altında olan, işğali altında olan Cənub Qafqaziyada da sosialist hərəkətə böyük güc qazanmışdı və bundan dolayı ə, o dövrün şərtləri çərçivəsində də Rəsulzadə də bu hərəkatın Qafqaziyadakı bir parçasını olmuşdur və eyni zamanda Mesevat Tatar mücahidlərindən Ayaz İshaqi də eyni şəkildə, yəni dönəmin şata bunu ə, gərəkdirməkdə idi. Və Rəsulzadənin Qudu Himmət təşkilatı Cənub Qafqazda iç müsliman sosial-demokrat hərəkatıdır və bundan dolayı da Azərbaycan tarixi üçün çox əhəmmətdir və eyni zamanda o təşkilatın Himmət ismi bir qəzetəsi vardı, yer altı fəaliyyətləri vardı. Rəsulzadə bir kat e, eser o dönemde e, çevirisini yapmıştır ve nihayet Resulzade bu faaliyetinin yanı sıra aynı zamanda o dönemde 1903 senesinden itibaren gazeteleri faaliyetine başvurmuştur. İlhan şey, be Bey e, özür dilerim. E, şimdi himmet e, bir dergi çıkarma adı ya da bir dergi adı ama bu himmet örgütlenmesi aynı zamanda bir teşkilatlanma olarak da mı yürümüş orada faaliyetin Evet, evet. Himmet Müslüman gənclərin, yəni o zaman ə, Bakıda bulunan, ə, o zaman ə, biliyorsun, səndə miyyət aşılmasına gətirməmişdi. Yəni insanlar kəndiləri Müslüman ola niteləndirilə yol vardı. Yəni Müslüman gənçlik hərəkatı idi və ismi də Himmet idi və o zaman ə, bazı Sonova və Rəsulzadə ilə yolları ayrılacaq bazı şəxslərdən bərabər şəkildə onu kömşüatı və alismidə qəzetə məcmua çıxarmaqda idilər və Resuzadə Stalindən o zamanlar tipistdə, Gürcüstanda, Azərbaycanda fəaliyyət göstərən və gələcəkdə kanlı diktatorə çeviləcək Stalindən o illərdə tanışmışdı. Üntərək məyütiyin Resuzadə ta gənçlik yaşından ta Ankarada vəfat etdiyi 71 yaşınaadək olan dövrdə iki fəaliyyətini bərabər yoxmuşdur. Ya təşkilat qurmaq, qəzetə qurmaq Yəni bunları bərabər şəkildə nəhsə 1903-də onu yapmışdı, 1947-də Anqarağa ya gəldikdən sonra da tabu əlavədə hər zaman öyə bir 2 2 yoldan əlaviyə doğru görmüşdür. 1903-cü il sənəsində Rəsulzadənin ilk makaviyəsi nəşr edilmişdi. Bu o zamanlar tifisdə Mehmed Ağah Şah Tahrvənin çıxdı. Şakirus ismi bir qəzet idi və e, Rəsulzadə bu qəzetəsində ilk məqaləsi Türk dili mövzusu ilə əlaqəli idi. Və kənəncisi də hatıratında sonralar yazmaqdadır ki, e, o zamanlar e, Bakıda məşhur bir e, parkı vardı. İndi də o e, park durmaqdadır Bakının gözəl bir yerindədir. Piyalonu bağdır. Oladakı e, modelin gənçlər kəndi arasında e, rusca konuşmaqdadır. Və Vesuzadə bu konunu irəliçəltməkdədir ki, yəni türk dilində konuşmaq cəvəkdir, gənclərimiz e, kəndə ana dillərinə önəm e, verməlidir və e, o döyəm çabuk döyəmi e, Rusiyasındakı yazılan e, yazdığı Makavena baxsaq, daha çox sosial e, yönümlü e, Makavena verdi, amma eyni zamanda e, artıq e, 1905-də nəsində birinci rus devrimi olmuş, onun akabində artıq e, ə Cənay Azərbaycanda məşrutiyyət hərəkəti başlamış, Osmanlı Türkiyəsində Gənc Türk İnqilabları başlamış və bundan dolayı Vəsüzadəd də davamlı bu konulara değinmeye başlamışdı və nəticədə Vəsüzadə artıq çarvq eee Meymov alınan, ə e, kasabına e, uğramışdı və o nəticədə Cənub Azərbaycanə e, getmək zorunda qalmışdı və Vessulzadə e, Cənub Azərbaycanə keçincə artıq o orada da e, yenə İvaninov ismi qazite yığılmış, eyni zamanda İvan Demokratlar Partisinin qurulmasında iştirak e, etmişdi, hətta dönəmi məşhur mücahidlərindən Səddərxanla göyüşmüş, ondan müvəqqat alınmış və onlardakı Səddərxanla göyüşünə dair intibarlarını da Bakıdakı qəzetə qəzetəyə göndərmişdir. Yəni düşünsək ki, o zamanlar Vəsüzadə hələ 22-23 yaşındadır və Cənubi Azərbaycan Kaçar dövləti kimi bir İmperya'da imperiyada e, bir, böyle bir faaliyet içerisinde içerisindedir ve e, bu resurslardan ne kadar e, zengin bir kişiye sahip olduğunu göstermektedir. E, tabii ki tar, e, takibatı onu orada da e, takip etmeye e, başlıyor ve neticede e, Rusya'nın e, baskısı neticesinde Resulzade bu kez e, Hanedanlığından Osmanlı e, Hanedanlığına doğru geçmek zorunda kalıyor ve bu geçiş yani, aslında... Orada o, oradaki e, kaçardan yani Güney Azerbaycan'dan Türkiye'ye gelişi Rusların baskısı sonucu mu oldu diyorsunuz? Evet evet aslında yani onun orada faaliyetine kasar <laughs> hükümeti Çox da aşırı baskı yapmırdı ama onun oradakı fəaliyyəti Çavqusiyasını rahatsız etmişdi və bu baskı nəticəsində o bu kəs İstanbula gəl ə, gəldi və əslində onun İstanbula gəlişi və Suzadənin həyata baxışında, dünya görüşünə, siyasi fəaliyyətində yeni bir mərhələnin yaranmasına səbəb oldu. Çünki Vəsüzadə orada Ə, türk ocaklarının kurucuları ilə tanışdı, Türk yurdu dərgisinin kurucuları ilə tanışdı və o da Səbi vəşhat məcmuasında yazılar yazmaya başladı və məşhur İran Türkləri adlı əsərini yazdı. Hangi illərdə gəldi şeyə? 1911 1911-ci ilində 1911-ci ilində İstanbula gəldi və ə, İstanbulda artıq Səbi vəşhat dərgisində yazılar yazmaya başladı və məşhur İran Türkləri ismində əsərini də ə, bu dövrdə İstanbulda yazmışdır və hətta e, Ramazan ayındayız. E, o zamanlar Rəsulzadə İstanbulda gördüyü Ramazan e, ayından ilici də xatırlarını e, sonra va e, qəzetə e, qəzetəsində e, yazmışdır. E, Rəsulzadə e, bu dövrdə artıq e, Osmanlıda da Balkan Savaşına başlamışdı. 1-ci Dünya Savaşına doğru e, beşəriyyət hızı ilə irəliləməkdə idi və bundan dolayı Rəsulzadə artıq Bakıdə Övgü tutan mənin çox önəmi olduğunu farkına varmışdır. Bundan dolayı İstanbuldan e, başladığı arkadaşlarına göndərdiyi məktublarda Bakıda bir palitinin qurulmasının e, gərəkliyindən bəhs etməkdə idi və nəticədə eynisinə də 1911-ci il sənəsində Bakıda onun ardaşları olan Abbasgulu Cazımzadə, Mehmet Əli Rəsulzadə, onun amca oğlu idi və Taqi Nadir oğlu isimli 3 kişi e, Bakıda Müsavat fərkasını bir e, kitabhanənin arxa odasında kurdular. Və Leyvəsuzadə 2 il sənə ə, İstanbulda qaldı və 1913-cü il sənəsində Çarı Rusiyasını bir bili, yoxsun Romanovlar hanedanını yönətməkdə idi və bu hanedanlığın 300 300-cü il sənəsindən doğan bir av svencamçı çıxdı və Leyvəsuzadə də bu avdan yararlanaraq Ə, təkrar İstanbuldan Bakıya keçdi və Bakıya gəldikdən sonra həm partinin ə, başına keçdi, həm də ki İqbal qəzetində yazı yazmaya başladı və daha aktiv şəkildə görə üstənməyə başladı. Və 1915-ci ilsənəsində Vəsüzzadə Azərbaycan tarixində çox önəmli bir ə yeri olan açıq söz ismi e, qəzetəkdə və e, bu qəzet əslində Azərbaycanın o dövrdəki bir e, tarixinin e, şahididir və e, Rəsulzadə e, bu e, dövrdə artıq tədricən istiqrar e, istiqlala doğru e, gedən e, süreci başlatmış olmaqdadır. E, Eyni zamanda Rəsulzadənin bu dövrdə yazısı Makavəldə miyyət nədir? mirat nədir və e, bu kimi konulara değinməyə başlamışdı. Artıq biz e, bu bu səviyyədə həm Bakı'da, həm Qacar hanedanlığında, həm Osmanlı hanedanlığından zəngin təcrübələr qazanmış bir qəvəzcək e, bir dövlət bir devrinin artıq yetişdiyinə görməkdəyik bu yazılarında və bu da bir təsadüf deyil ki, 2 il sonra artıq Çar Rusiyasında bu e, isyanların daha da e, gəncliyi bir evet, dövrdə Rusiya müsəlmanlarının konqreslərində Rəsulzadə iştirak göstərmişdi. Əslində bu konqreslər ta tə 1905-dən əsən etibarən başlamışdır. Azərbaycandan Əli Mərdan və Topçubaşı kimi böyük şəxsiyyətlər qatılmışdır. Amma ən önəmlisi 1917 Moskva konqresində o dövrdə Mehmed Əmin Rəsulzadə sadəcə Azərbaycan türkləri üçün deyil, Çavqüssiyasında yaşayan digər türklər və müsəlman haqqlar üçün avazı müxtəriyəti, yəni özəykçə tələbində bulunmuşdum. Bu konu çox əhəmiyyətlidir. Hətta Zəki Vəlid Toğam Rəsulzadənin vəfatı və irici yazısı bir hatıratında deyir ki, biz konqresə getdiyimiz zaman ə, kafamızda hər şey tam ə, belvid idi. Yəni biz e, nə yapacağımızı bilmirdik. E, bu zaman e, Mehmet Emin Versuzadədən e, bizim e, həpimizə bir məktub gəldi və o məktubun çərçivəsində müsavat fərkasının nizamnaməsi də vardı və bizim üçün e, bir direktiv e, göndərilmişdi. Və həqiqətən də o dövrdə e, bu konqremlərdə e, bir e, Osetin Ahmet Savikovun e, bir təklifi vardı. Onlar daha çox kültürel özəllik tələbində bulunuyorlardı. Yəni daha e, kiçik, sadəcə Ə, mədəni hüquqların olduğu bir özəllik tələbində bulunuyordu. Amma Mehmedəmin Resulzadə Azərbaycan türkcəsində danışmış. Onun konuşmasının mətni də o zamanlar tutanaklarda vardır. O daha Resulzadə ərazi muxtariyyəti tələbində bulunmuş və türk və müsman hüquqlarının buna hazır olduğunu detallı şəkildə orada istifadə etmişdi və bu açıdan ə, o konqreddə Rəsulzadə sadəcə Azərbaycanı deyil, hətta müsəlman türk ə, Rusiyada yaşayan müsəlman türk haqqının birliyi devi konumuna ə, gəlmişdi və bu artıq Rəsulzadənin ivərdə Azərbaycan Cumhuriyyətini quracaq birliyi dev olaraq yetişdiyini ə, göstərməkdə idi. Rəsulzadə 1917-ci il sənəsindən sonra artıq onun müsavat fəlkəsi də böyük etki ə e, avanına sahib olmuşdu. Hatta o dönəmdə Gəncədə Nəcef və bəy, Yusuf bəyinin kurduğu Türk Ademi Mərkəziyyət Fırkası da e, Rəsulzadənin Müsavat Fırkasına birləşmişdir və Birləşik Partinin də başkanı 1917-ci il sərasında Rəsulzadə e, seçilmişdir və boşverik devrimindən sonra Cənub Qafqaziyada e, eee üç халqın qovuşdudu. Yəni ev məndəvəyin, Gürcüstanın və Azərbaycan Türklərinin oşdurduqla bir ortaq parlament təşkilatı oldu. Və buna Cənub Qafqaziya Seymi deyirlər və ya Zaqafqaziya Seymi deyirlər. Eyni zamanda ortaq bir hökumət vardı, ortaq parlamento vardı. Bu parlamentoda da müsavat fırkası və Rəsulzadə çox aktiv şəkildə bulunmaqdadı. Hətta Cənub e, Qafqaziya tarixi üçün önəmi olan bir tarix var. 9 Nisan 1918 sənəsində Vəsüzadə e, o tarixdə e, konuşmasında Güney Kafkasya'ya bağımsızlık e, talebinde e, bulunmuştur. Ve o zamanlar Güney Kafkasya henüz e, birleşik şekilde faaliyet gösteriyordu ve maalesef ilk e, savaşları ülkelerden biri de Osmanlı e, olmuştu ve e, o zamanlar Almanya'nın Gürcistan üzerinde planları vardı. Aynı zamanda e, Bakü işgal altındaydı. E, Bakü üyeninin gönderdiği Stepan Şam'ı yani Ermeni liderin işgal altındaydı. Ve bu şekilde Güney Kafkasya'da bir kaos e, ortamı vardı. Ve tabii ki bu kaos ortamından faydalanan ə, güçlər də mövcuddur. Nəticədə bu Güney Qafqaziyə səymə dağıldı və 26 mayısda, eee, Gürcistanın oradan çıxması ilə 2 gün sonra da Azərbaycan bağımsızlığını ilan etdi və ə, bu zaman Mehmedəmin Rəsulzadə Osmanlı dövləti ilə söhbəmlər daxilində idi. Çünki, dediyim kimi Azərbaycan Respublikası 28 may 1918-ci il tarixində Tifisdə ilan edirdi və ə, heç bir ordusu yox, heç bir pavasiyası yox, sadə düşün düşünün, ə, bir etimadlımış, hərfi dəvət düşünən 30-a yaxın bir ee İddevlət tərəfindən bir hökumət iradə edildi, amma ee bu hökumətin yaşaması üçün mütləq askeri bir dəstəyə ehtiyacı var idi. ee Başkentin işğaldan qurtarılması lazımdı və bundan dolayı Azərbaycan hökumətinin tək dəstəyi olacaq Osmanlı ee imperatorluğuna ə bu partoqon dəstəyinə ehtiyacı var və bu görüşmələri də Azərbaycan adına Mehmed Emin Rəsulzadəyə, Mehmed Həsəm Hacınski yönətməkdə idi. Öncesində Trabzon konfransı yapılmışdı. Onun akabində Batum konfransı yapıldı və nihayetində konfransın davam etdi Süvəcdə artıq Qafqaz İslam ordusu o vışmaya başladı və ə, nəticədə İrəqdə də görəcəksiniz ki, Rəsulzadə parlamentodakı bir konuşmasında ə, Qafqaz İslam ordusunun Müsavat partisini çağırdığını bəyan etmişdir ki, yəni onları mən çağırdım. Və artıq, ə, Qafqaz ordusu, ə, artıq, ə, yəni, artıq Qafqaz İslam ordusu mayın 23-də artıq Azərbaycan torpaqlarına daxil olmuşdur. Yəni anlaşmadan öncə Qafqaz İslam ordusu Azərbaycana gəlmişdir. 4 iyul 1918-ci il sənəsində Azərbaycan Respublikası ilə Türkiyə arasında, yəni bizim ilk uğurlar aləsi antlaşmamız imzalandı və bu antlaşmanın 4-cü maddəsi gəldiyincə Azərbaycanın ehtiyacı odur, taktiddə Osmanlı ona hərbi yardım edəcəkdi və bu övədə odur 15 iyüldə Bakıq təvrətdi və nihayet Azərbaycan hökuməti öncə Gəncəyə, sonra Bakıya gəldi. Bu zaman Rəsulzadə İstanbuldadı. Nədən İstanbuldadı? Rəsulzadə ta Osmanlı mühitini bildiyi üçün, eyni zamanda böyük diplomatik başa çıxına sahib olduğu üçün Azərbaycan hökuməti Azərbaycan vəhas heyəti qurulmuşdu Rəsulzadənin başkanlığında və bu heyət 1918-ci ilin haziranında İstanbuldadı. Və hətta Rəsulzadə o dövrdə Katar hanedanlığına Azərbaycan Respublikasının quduna dair bir bəyanat sunmuşdu. Amma Katar hanedanlığı biz Azərbaycan ismini dövlət tanımıyırıq e, deyə ona cavab vermiş vədir. Çünki bir yoxsunuz ki e, onlara görə e, Azərbaycan kelməsi sadəcə olaya aiddir, Cənubi Azərbaycanə aiddir və bundan dəvəli davamlı Vəhzadə e, qəzetlərdə o dövrdə makarələr yazmışdı ki, əslində Quzey Azərbaycan nəvəsidir, bizim Qacar torpaqlarında gözümüz yoxdur, e, deyə bu şəkildə həm İran basınında, həm Azərbaycan basınında davamlı böyük qarşıöykü e, və makarələr e, yazılmışdır. Vəhzadə ta 1918-ci ilin hazivanından e, əkim ayın önlərinə qədər İstanbulda ə, bulunmuşdur və hətta Bakı işğaldən qurtarıldı zaman Əmvelpaşa onu telefondan aramış və gözünüz aydın Əminbəy deyə ə, Bakının qurtarıldığını bildirmişdir. Vəsuzadə İkimayında heyətlə bərabər ə, Bakıya dönüb və Bakıda yenə qəzi təcrübə fəaliyyətinə, müsavat fırkasının ideyəvi fəaliyyətinə davam etməkdədir. Hətta bu dövrdə 1918-ci ilin ikimayının 30-da Osmanlı dövləti və İnci təvəyən Mondos antlaşmasının imzalamaq məcburiyyətində Kaviov və bundan sonra Qafqaz İslam Ordusu Azərbaycandan çıxmaq zolunda Kaviov və 10 kasım 1918-ci il tarixində Bakıda ə növbəti paxanın gidişi e, şərafinə bir ziyafət e, Veyyo və o ziyafətdə Mehmedə Məhsubzadə də gözəl bir e, konuşma ə yapıyor və ə, 17 kasımda artıq Osmanlı ordusunun yerinə məalese bu kəs ingislər Bakıya gəlir yola amma ingislər gəldiyi zaman artıq orada bir hökumətin olduğunu və халğın onların dəstəklədiyini görürlər və bundan dolayı Versay antlaşmasına qədər bu hökuməti tanıdıqlarını bəyət edirlər və bundan sonra Alavkayında və Suzadən üzərinə Azərbaycan tarixində həm müsəlman dövlətinə çox önəmli bir görə düşür. Müsəlman doğu İç parlamentonun açılışını ə, yapmaq kimi. Çünki ə, o dövrdə Azərbaycanda fakr millətlərdə, və millətlərdən olan toplumlar da yaşayıırdı və eyni zamanda demokrasinin gələyincə hökumətin yəni qərarların alınmasında bir parlamentonun mövcudu şartdı və bundan dolayı da 7 avaq 1918-ci ilsəndən Bakıda zamanında Hacı Zeynəbətdin Tağıyevin qızlar e, e, o qız məktəbində İc Azərbaycan parlamentosu e, açılıyor və e, bu parlamentonun açılış konuşmasında yenə e, Azərbaycan Milli Şurası başkanı olaraq Mehmed Əminvəzuzadə e, yapıyor. Yəni 34 yaşında hem Azerbaycan Cumhuriyeti'nin kurucu olarak hem de Azerbaycan Parlamentosu'nun açılışını yapmak gibi bir şeref ona nasip oluyor ve Hatta sizin... şöyle şöyle diyebilir miyiz yani Türkiye Cumhuriyeti tabii Mustafa Kemal'den önce orada bir Türk devleti kuruluyor. Bağımsız bir devlet bayrağı var ve bu kısmen de olsa yani İngilizler falan filan da bu hükümeti tanıyorlar. Yani evet, i̇lk evet. kurulan Türk devletidir. Bizden önce kurulmuş. Biz bu evet, arada evet. İstiklal Savaşıyla uğraşıyoruz. Henüz sıkıntılarımız var. Buyurun devam edin. Evet, aslında ə, o dönemde bazı cumhuriyet və ya müvəqqəti hökumətə qurma cəhidləri olsa da, amma de, ə, gerçək dövlət olaraq, yəni qurulan, yəni o, da, o zamanlarda ilk müsəlman türk cümhuriyyətidir. Və Rəsulzadə məşhur bir çevrəyə, üstə də bayraq bir daha inməskəməsini də parlamentonun açılış konuşmasında yapmışdı. Və Rəsulzadə Azərbaycan parlamentosundan biz sinografiksinə baktığımızda Vəzirzadənin bir çox ə, önəmli ə, məsələlərə dair ə, fikirlərini görürüz. Məsələn Ə, Azərbaycanda ə, iç universitetin açılması, Azərbaycanda 102 övəncinin xarici daxilində təhsilə göndərilməsi, eyni zamanda evmendlərlə olan məsələlər də, yəni bütün dövlət adından olan hər bir məsələyə dair Yusuzadənin danışmaları vardır parlamentdə və Mehmed Emin Vəsuzadə Azərbaycan Milli Şurası başkanı olduğu üçün bu aslında bakanlar üzərində bir ovrışmanın başkanı idi. Ondan dolayı Vəsuzadə hökumət dövründə iski bakanlıqda ə e, gövəv almamışdır. Mirvə Şura başkanı və Müsavat fərqasından vídevi olaraq e, 23 ay zəfərində, yəni cゅmhuriyyət dövründə bu konumda fəaliyyət göstərmişdir. E, Zaten parlamentonun böyük çoğunluğu, eyni zamanda hökumətdəki e, bakanlıqların da bakanlıqların böyük çoğunluğu Müsavat fərqasından e, ibarətdir. Bundan duayda e, ivəridə ə e, bolşeviklə Rəsulzadə Əvəhinə yazı var yazsığı zaman müsavat hökuməti deyə e, niteləndirib yolladı cümhuriyyət hökumətini. Yə yəni, bu e, bundan doğur, yəni başqa fəlkələr var da amma ən üst konumda müsavat e, fəlkəsi idi. E, və Rəsulzadə e, cümhuriyyət dövründə də yenə eyni zamanda hökumətin e, yarı rəsmi e, mətn orqanı olan Azərbaycan qəzetində e, makale vermişdir və e, 1900 e, 20-ci səhəsində 27 Nisan'da Rusya tərəfindən Azərbaycanın işğalindən sonra bəzi dövlət adamlarımız qətf edirdi, bəziləri miqrasiyətə getdi və Suzadə də miqrasiyətə getmək üçün Azərbaycanın kiçik kasabasında saxlandı, Məvəsəyə Bolşeviklər onu buldular və ə, Bakıya get Bakiyaya götürdülər, həbsə atdılar və onun da ə, digər liderlər kimi onun da ə, idam edilməsi, ə, yəni idamı bəkana yoxdur, amma onun gənçlik ərkadaşı, yəni turna havasında gənçik arkadaşı Stalin bu xəbəri duyunca Vəssuzadənin arxasına gəldi və onu Bakıdan hapestən qurtardı. Nədən? Yəni bu hər zaman e, yəni sol olaraq solumaqdadır. Çünki e, Sovet bolşeviklər siyəsənən e, İranda da e, kommunizmi yayma, bolşevizmi yayma kimi bir girişimi vardı və bundan dəvəyədə o adakı Azərbaycan türkəyə havasında e, propaganda yapmaq üçün Rəsulzadəni qurmaq istədilər. Çünki eyni zamanda bolşevik Azərbaycanında da халğın e, bolşeviklərə dəstəkləməsi üçün Rəsulzadəni qurmaq e, istədilər. Çünki e, Rəsulzadə Azərbaycanda və Günəy Azərbaycanda bolşevizmin tərəfdarı olsaydı, onu sevən geniş xalq kit kitlələri tərəfindən qəbul görəcəkdi. Ha bundan sonra onu qovmaq istədi. Hətta ona professorluq təklif edirdi. Rusiyada İnstitutda çalışması təklif edilirdi və Rəsulzadə bunların heç birini qəbul etmədi, amma təbii ki, Stalin kimi bir eee Yəni bir diktator evə sadəcə davamlı yox demək mümkün deyildi. Bundan dolayı Vəssuzadə Rusiyadan kasma civişimləri işməyə nə başladı və nəticədə Piterburqa bir 20 çalışma adı ilə getdi və onlardan Tatar mücahidlərinin ə, yardımı ilə bu işin içərisində Musa Biciyev kimi ə, kişilər də vardı. Onların yardımı ilə Piterburqdan bir kağit vasitəsilə Finlandiyaya getdi. Və ə, daha sonra bu olay 1922-ci ilin avqust ayında ə, baş vermişdi. Və nihayet Rusiya özü Finlandiya, Almaniya Fransızlar geniş yəni bir çox ölkələr üzərindən keçərək 1922-ci ilin alaqayının sonlarına doğru İstanbula vardı və İstanbulda valınca ilk yeni Şarq ismində bir qəzetə və portal çevirdi. Eyni zamanda bu adda tanınan şəxslərlə müsahibə keçdi. Aynı zamanda hökumətdən ayvəsini də yanına gətirmək üçün cəhişlərdə bu bundur. Məvesəf ayvəsini yanına gətirəmədi. Velisuzadə İstanbul'a gəldiyi zaman İstanbulda Azərbaycan mühacibətini dağınık şəkildə buldu. Artıq 3 sənətdir mühacibət İstanbuldadır və amma heç bir önəmli bir fəaliyyətdə bulunmamaktadırlar və bundan dolayı Velisuzadə həmən kolları sməyə bax ə e, yeni Qafqaziya isimli qəzetini qurdu. Eyni zamanda e, müsavat fırkasının dış e, bürosunu ovuşturdu və Azərbaycanla əlaqişimi e, İran üzərində muhacirə vasitəsilə e, yenidən əlaqişini qurmaya başladı və nəticədə Rəsulzadə artıq e, yenidən bolşevizm Rusiyaya qarşı savaşa başladı. İstanbul illəri 1922-dən 1930-a qədərdir, yəni 8 ilə ə əslində 7 il sənaviyor. 7 il İstanbulda bulunmuşdur və burada bulunduğu sırada Az ə, Yeni Qafqaziya, Azeri Türk, Odoyut ismi məcmualə çıxılmışdır. Aynı zamanda məşhur Azərbaycan Cumhuriyyəti, Asrımızın Seyahışı kimi əsərləri bu dövrdə İstanbulda çıxmışdır. Və Suzadə bu dövrdə İstanbulda bir kaç konfranslar vermişdir. Azərbaycan Gənçlik ə BB dərnəklərində və bu konfranslar da İstanbulda kitab olaraq yayınlanmışdı. Və ə, bu dövrdə Türkiyə hökuməti onu qorumaq üçün ona əs sil üzerinde silah daşıma ruxsatı vermişdi çünki ə, o dövrdə bolşevik təhdidi vardı onun yəni həyatına kast ola bilirdi deyə ə, və bir əsnaf kimi də vermişdi Türkiyə daxilində hərəkət etsin deyə. Yəni o zamanlar Türkiyənin də qarışıq dövrləri ol olsa da amma Resuzadəni hökumət qorumuşdu. Amma maalesef 1930-lara doğru gəldiyimizdə Sovet İttifaqı və Türkiyə Respublikası arasındakı əlaqələrin daha da yaxınlaşması nədənliyən Sovetdə Türkiyədən bəzi təbirlərdə bulundular. Onların ailənin fəaliyyət göstərən kişilərin Türkiyədən çıxarılmasını istədilər. Məhərsə o dövləmdə bir çox mühafizə kimi Rəsulzadədə o zamanlar yurt dışında bir konfransə getmişdi və ona artıq Türkiyəyə geri dönəmsin deyə bir yəni ona ifadə etdirə və nəticədə Rəsulzadənin 1930-dan 1947-yənə qədər Avropa həyatı başladı və amma indiyə qədər ə, evimizdə olmayan bazı birgələr yeni bəlli oldu 2021-ci ilsənəsində ə Türkiyə diplomatik arxivində bazı bəcəvərin üzərindən gizliş kadrolu üçün biz yeni bir bəcəvər öyrəndik. Bu bəcəvərdən ən ə, birkaç önəmli bəcəvər var ki, Vesuzadə muhaciratda o dövrdə apdı gövüşmə və özəriş Alman 2-ci Dünya müharibəsi dövründə Almaniyaya sunduğu ə, bazı bəyannamələrdən ilciri Türkiye büyük şirketlerini bilgilendirmiştir. Yani koordineli şekilde çalışmıştır. Mesela bir belge gördüm ben 1942 senesinde Resulzade Almanlara Azerbaycanın istikrarını tanıdığımız takdirde sizinle çalışabilirim diye geniş bir şekilde rapor sunmuştu. Bu raporda Azerbaycanın tarihinden bahsedilmiştir. Cumhuriyet nasıl kurduğundan bahsedilmiştir ve aynı zamanda 8 maddelik bir beyanname verilmiştir ki onun 8'inde de Azerbaycana bağımsızlık istemiş. Yani Alman nau Sovet Rusiyası üzərində qələbə qazanırsa, ə, Almanlar Azərbaycanın bağımsızlığını verəcəklərini başdan sözləsinlər. Və Suzadə bu şatla onlarla çalışa biləcəyini söyləmiş, amma təbii ki, Almanların belə bir niyyəti yoxdur. Ə, və artıq Qafqaziyanı bölmüş vədir, Bakı neftlərini artıq yönəltməyi planlamış var. Və Suzadə Almanlara sunduğu bu bəyanamənin türkçəsini fəaliyyət məhləmdir. Yəni o olduqca gizlidir. İbavesin Türkiyə tərəfinə də təqdim etmişdir, onları birgəndirmişdir. Və digər yeni bir bərcə Vesuzadənin e, Avropada fəaliyyət göstərdiyi dövrdə Türkiyə hökuməti ona aylıq maaş vermiş, eyni zamanda Avropadakı səyahətlərinin də masraflarını qarşılamışdır. Yəni bu da bərgədə açıq şəkildə göstərilmişdir ki, İsvitseriyadakı banka hesabını, yəni, hesabına, yəni böyük elçinin hesabına ə Oktavyan Palada Rəsulzadəyə və marşda oladadı və zaten Rəsulzadənin yaxın dostları vardır. Hamdullah Sübhanov və digər, yəni o Roma yanının bu həvəsdə, yəni böyük evçi idi. Yəni onların da yardımı Rəsulzadəyə hər zaman vardır. Zaten bu kişilərin yardımı sayəsində Rəsulzadə 1947-ci il sənəsində təkrar Ankaraya gələ bildi. Rəsulzadənin Avropadakı fəaliyyətini Polonya hökuməti də dəstəkləmişdir. Pomete cəmiyyəti ə, çərçivəsində Azərbaycanlılar, Ukraynalılar, Türkiyəstanlılar, Gürcüstanlılar, yəni onların hərpsi bir Pomete cəmiyyəti ətrafında Pisutski hökuməti tərəfindən dəstək görmüşdür. Bu dövrdə Rəsulzadə yenə Avropada İstiqlaq qəzetəsini, Qurtuluş məcmuasını çıxarmışdır. Eyni zamanda, vəhcə, fransızca, rusca bir kaç Azərbaycançumeyka haqqında kitablar çıxarmışdır. Yəni hansı ölkədə bulunduysa o ölkənin kəndi dilində ə, yəni kitablar, məcmualar da çıxarmağa çalışmışdır və ə, bu dövrdə fəaliyyətini digər türk haqqanlı videllərlə Cəfər Seyid Əhməd kürmərlən Ayaz İshaklinnə belə bir şəkildə e, mücadilədə e, bulunmuşdur və 2-ci Dünya müharibəsi dövründə Vəsüzadə e, e, SS düşən Azərbaycanlı asiləri də kurtarılmasına çalışmışdır və savaşdan sonra kənəndisi də eşi ilə bərabər Ponya və eşi ilə bərabər Mittenwald kampında yaşamışdır və onlardan Türkiyəyə göndərdiyi ardaşlarına göndərdiyi məktublar nəticəsində İsmət İnönünün və Bakanlar Kurunun 1947-ci ilin haziran ayında aldığı qərarla ona Türkiyəyə giriş izni verilmişdir. Və Suzudan Türkiyəyə girişi də ə, çox ilginç bir hikayəsi var onların kampdan gəlişdə bir e, Kırımlı e, şoför Kırımlıdır. Eyni zamanda Mustafa Nəvmi ismində Türkiyəli bir fəlsəfəçi, e, bir adamı vardı, kamponda çalışıyordu. O, Yesuzadə eşi, e, Alabanın arxasında çuvalın üzərində oturaraq bu şəkildə Fransa sərhədinə qədər gəlmişlər. Məvesəf asker sərhəddən Fransaya buraxmamış, e, vizələri olmadığı üçün bir təsadüf nəticəsində e, Mustafa Nəvmi ilə o askerin babasının Fransa'da aynı okulda etimadıqları bəlli olmuş və bundan sonra asker bütün məsuliyyəti üzərinə alaraq, yəni Alabanın e, Fransaya getməsinə izin vermişdi və nəticədə onlar bu şəkildə Ankraya gəlmişdi. Vəsucadan Kirey gəldikdən sonra, eee, Milli Kitubxanada çalışmışdır. Aynı məşhur əsəri olan Azərbaycan şairi Nizami'ni bu dövrdə, eee, yayınlatmışdır Əli Bilsən əsəbində. 1949-cu il əsəbində Azərbaycan Kültür Dərnəyini pılmışdır. 1952-ci il sənəsində Azərbaycan dərgisində çıxmışdır və bu dövrdə yenə Azərbaycan məcmuasında ə, yazılar yazmışdır. Kon Ankara'da halk evində konfranslar vermişdir və 1955-ci ilin mart ayının 6-sında da haqqının rahmetinə ə, kavuşmuşdur. Cəbədi Aslı məzarında dəfn edilmişdir. Böyük bir həyat hekayəsidir. Təbii onun hepsini anlatmaq zordur. Yəni gündəllə sülhə bilər. Büyük bir e, hayat hikayesi ve mücadele ile dolu bir hayat hikayesidir ve bu sene de onun doğumunun e, 140. senesidir. Rahmet ve minnetle yad ediyoruz. Çok teşekkür ediyorum. Tam zamanında bitti. Bizim süremiz de doldu. Dilgan Bey e, gerçekten doyurucu bir şekilde bize akıcı bir şekilde e, rahmetinin hayatını özetlediniz. Size de başarılar diliyorum. E, yeni çalışmalarınızı bekliyoruz. İyi akşamlar diliyorum. Teşekkür ederiz. İyi akşamlar Genç arkadaşımızı dinledik. Mehmet Emin Resulzade'nin gerçekten mücadele dolu bir hayatı ve yaptıkları sırayla, tarihi kronolojik sırası içerisinde bize anlattı. O dönemlere götürdü bizi. Allah rahmet etsin, o gibi insanların sayesinde bugün Türkiye Cumhuriyeti daha düzgün bir şekilde yürümeye çalışıyor. Çünkü gerçekten önemliydi ilk Türk Cumhuriyeti'nin orada kurulması, ardından Türkiye'nin destekleri, ardından Çanakkale'deki bizim savaşlarımızda onların destekleri. Böyle karşılıklı iki kardeş olmanın e, vermiş olduğu e, o güçle yola e, devam ettik, sıkıntılarımızı paylaşmaya çalıştık, e, birbirimize maddi manevi destek olduk. Bugün de o desteğimiz zaten ee, ortada. E, ortada. Azerbaycan'la Türkiye Cumhuriyeti arasında gerçekten çok iyi ilişkiler var. Bu ilişkilerin daha da geliştirilmesi temennisiyle. Herkese iyi akşamlar diliyorum. Bu bilgileri bize verdiği için Dilgan Bey'e de ayrıca teşekkür ediyor. Dilgan Bey'in Bey e, yeni bilimsel çalışmalarını dört gözle bekliyoruz. İyi akşamlar.